Siz bilirsiniz ki, vücudun matəmi bəzən musiqi sədaları altında rəqs eləmək çəkində ifadə olunur. İnsan belə qəribə varlıq. Elə bilir, sevinir, amma qəm içində. Bütün vücudunu yas bürüyüb, deyir, yaxşı sevindi dünən. Bir hədis var ki, musiqinin haram musiqi haqqındadır ki, cəhənnəm əhlinin naləsidir. Maraqlı hədisdir. Üzü sevincdir, içi qəmdir. Qəm bəzən sevinc şəklində ifadə olunur, sevinc qəm şəklində ifadə olunur. İnsan belə mürəkkəb varlıqdır. İnsan çox rahat tərif olması bir varlıq olsaydı insan olmazdı. Deyir, yaxşı halım vardı, halı pisdəsində. O pis haldan qaçmaq üçün özünü məstiyə vurub, şadlığa vurub, elə bilir ki, şaddı, elə bilir sevinir. İnsan niyə acı qəmə düşür? Kiçik olduğu qədər qəmlidir, böyüdüyücə şaddı. Böyüdüyücə halı da gözəldir. İnsanın gözəl mənəvi halı onun böyüklüyündən qaynaqlanır. Böyüdüyücə halı da gözəlləşir insanın. İnsan kiçildiyicə halı ağırlaşır, acılaşır. O gözəl hal ki, insan axtarır, gözəl hisham axtarır. İstəyirəm, mənim halım yaxşı olsun. Nə deməkdir bu? Necə çatmaq olur ona? Onun mənası, yəni zaman və məkandan böyük olmaq. Böyüdüyücə lazım olan hala gəlir, çatır insan, axtardığı hala. Allah da əgər belə demək olarsa dırnaq arasında məcazi mənada dərdən qabıqdan çıxır ki, bizi böyütsün. Böyütsün ki, biz layiq olduğumuz yeri tutaq. Biz böyüyək ki, ondan daha yaxşı faydalanaq. Biz böyüyək ki, şad olaq. Biz böyüyək ki, mənəvi halımız yaxşı olsun. Biz onun üzünü görürük, əmrlər olar olmaz. Bu bizə acı gəlir. Arxadakı məqsədi görmürük. Sən böyüməlisən deyə Allah özünü xərcləyib sənə əmr eləyir. Allahın əmri, mən bunu keçmişdə demişəm, ən böyük fədakarlığıdır insana. Allah fədakarlıq edir, bizə əmr edir, sözü də yerə düşür. Deyərlər ona söz demə, sözün düşəcək yerə. Allah buna razıdır, sözü yerə də düşsün. Biz Allahın əmrini başqa cür başa düşürük. Yük başa düşürük. Allah əmr eləyir ki, biz o əmrlərlə, qadağalarla, həyatın çətinlikləri ilə böyüyək. Çünki biz böyümək üçün varıq. Biz böyüdüyücə xoşbəxtik. Biz böyüdüyücə yaxınıq. Biz böyüdüyücə hər şey böyüklüyün içindədir. Böyüklük həyat fəlsəfəsidir, böyümək. Hər şeyin böyüyü var, kiçiyi var. Hər şeyin böyüyü var, kiçiyi var. Hər bir xüsusiyyətində. Məsələn, özünü sevmək deyir ki, biz deyirik adətən pis şeydir. Özünü sevməyin bütün növləri pis deyil. Əxlaq ustadları deyir ki, özünü sevmək axıra qədər insanı tərk eləmir. Amma özünü sevməyin dərəcələri var. Baxır, hansı anlamda özünü sevirsən? Böyük anlamda özünü sevən insanlar övliyalardır. Özünü o qədər sevir ki, deyir ilahi, mənə səndən başqasına fəda olmaq yaraşmır. Özünü dəyərləndirdin. Özünü sevdi. Ələl-əsəlam deyir ki, özünüzü hətta cənnətə belə satmayın. Söhbət öz söhbətidir. Özünə qiymət ver. Özünü o qədər sev ki, özü ucuz satmayasın. Özünü sev, dəyərvi biləsən. Özünü sevmək nə zaman pisdir? Bu, özün dairəsi məhdudlaşanda. Öz mərtəbə mərtəbədə. Kiçik öz var içimizdə, o maddi həyatla məhdudlaşır. Bu, özü deyir sevmə, böyük özü tap, onu sev. Böyük özü sevmək, elə Allahı sevməkdir. Bunlar hamısı lazımlı məsələlərdir insan üçün. İnsana deyir, özü dəyərli bil, öz qiymətini bil. Vücudu anlamda özü dəyərləndir. Böyük hesab elə. Böyük hesab elə təkəbbür mənasında yox. Vücudu anlamda, həqiqət anlamında. Onda görəcəksən ki, Allahdan başqasına qane olmaq sənin öz vücudunun hər zərrəsinə xəyanətindir. Qiyamət günü deyir, bədən üzvləri şikayət eləyir.
gileylənir, deyir ki, bu məni gör nəyə xərclədi. Öz vücudu öz əleyhinə üsyan eləyir. Öz varlığı öz əleyhinə üsyan eləyir. Çünki ilk növbədə özünü elədi neynədirsə, öz qədrini bilmədi. Mənəvi hal bax budur ki, özü dəyərli biləsən, böyük biləsən. İnsanın qiyməti az deyil. Allah bizə peyğəmbərlər göndərir ki, biz biçarələrə anlatsın ki, ay insan, sən çox qiymətlisən. Biz hey özümüzü uzlaşdırırıq, Allah bahalaşdırır, qaldırır qiymətimizi. Qaldırmır, bizim vücudumuzun həqiqətini biz anladır. Məsələn, deyir ki, ağıllı adamın ibadətinin fəziləti axmaq adamın ibadətindən üstündür. Üzr istəyirəm bu ifadəmə görə, hədislərdə gəlir bu ifadələr. Deyir, axmaq adamın ibadəti qəbul olmur. Niyə? Çünki kiçik adamdır. Kiçildikcə ibadətin dəyəri düşür. Böyüdük. Ağıllı kimdir ümumiyyətlə? Ağıllı adam, ağıllı böyük adam. Bu hədisi mən sizə çox danışmışam. Deyir, elə gözəl ibadət eləyirdi, dayanmadan namaz qılırdısa. Peyğəmbərlərdən biri heyran qaldı, dedi, bu nəyə gözəl ibadət eləyir. Allahın yanında mələk gəldi, dedi, Allahın yanında bunun ibadətinin zərrə qiyməti yoxdur. Dedi, niyə axı? Dedi, bir danışdırdı onu gör, dərdi içəri nədir. Danışdırdı, dedi, necə sənlə? Deyir, heç ürəyimi qəm bürüyüb, niyə? Bu otlar çıxıb, deyir, burada Allah qoyun göndərərdi, bu otlardan otlayardı. İnsanın dərdi səri budur. Niyə görür? Çünki ağlı zəifdir, kiçikdir, kiçik düşüncəsi. Qəmvüd denən bilim ki, kimsən. Böyük adamın qəmindən bilirsən ki, böyük adamdır. Ağıl böyüklüyü kontekstində izah oluna bilər. Mənəviyyat böyüklüyü kontekstində izah oluna bilər. Yoxsa yeganə izah yolu budur. Allah böyüdür deyirsən də böyük ol ki, səni ağuşuma ala bilim. Vəssalam. Mən böyük Allaham, səni yaratmışam ki, böyüyəsən, mənlə mütənasib olasan. Yaxşı da bu mənada yaxşıdır ki, səni böyüdür, pis də bu mənada pisdir ki, səni kiçildir. Dava böyüyüb kiçilmək davasıdır, mövzu budur, ana mövzu budur. İnsan böyüdüyücə qiyməti artır, kiçildiyicə qiyməti azalır. Allah insanların məsuliyyətini kimə tapışır? Deyir, insanların başında dayanıb onları idarə edən kimlər olmalı? Böyük adamlar, peyğəmbər. O peyğəmbər ki, gecə yuxu getmir gözünə cəmatın dərdindən. Böyüdü, o qədər böyüdü ki. Ürəyimiz kiçikdir də, iki övladımız, üç övladımız var, onlar sığışır ürəyimizə. Ürək nə qədər böyük ola bilir? Deyir, ənə və əliyyün əbəvə hazihil ümmə. Bütün ümmət ürəyə yığışa bilir. Mən və Əli bu ümmətin atalarıyıq. Ümmətə ata ola bilən adam ümmətin məsuliyyətini üzərinə götürür. Hər tək-təkini sevəcək qədər güclü adam, böyük adam. Ruh gör nə qədər böyüdür. Yəni, hər övladın ayrı-ayrılığında dərdini çəkə bilirsən, bəli. Neçə övladın var? 4, 5, 3, 2, 1 bəzilərində. İndi o da dəb düşüb ki, azalır günü-gündən. Siz təsəvvür edin ki, hamını. Peyğəmbər belə deyir, bir özü var, bir də kütlə var qarşısında yox. İnsan ruhu o qədər böyüdü ki, hamı va burada oturan yox, milyonlarla insan onun tək-tək övladı kimidir, tək-tək. Tək-tək onların dərdi ilə, qayğısı ilə yaşaya bilir. Biz peyğəmbər tanımamışıq, imam tanımamışıq, elə bilirik. Bizim kimi adamdır, biraz yəndən də bizdən xeyl üstündür, sonra vəh gəlir, bizə söz çatdırır. Yox, bu ruhu böyük adamdır, innəkəllə alə xuluqin azim, onu əzəməti ilə tərif edir Allah Quranda. Böyük adamdır ki, düz idarə eləyə bilir. Çünki insanları məsuliyyətin üzərinə götürən adam gərək ilk növbədə onları sevsin. İnsanları sevən kimdir böyük adam? Qəlbində tutum çoxdur, hamını yerləşdirə bilir ürəyinə. Gecə yatmır, ibadət eləyir. İbadət eləyir ona görə ki, daha yaxşı xidmət eləsin. Allah da neçə yerdə ona deyir ki, biraz, yəni, dözümlü ol. Mən bilmirəm kimə nisbətdə Allah Quranda bunu deyib Peyğəmbərimizdən başqa ki, ləalləkə baxiun nəfsək, ancaq az qalırsan özü öldürəsən onlar. Həlak olmağın həddindəsən. Hərisun aleykum, sizə qarşı hərisdir o. Acgöz sözü var, acgöz. Acgöz pis sözdür, Peyğəmbərə deyir, acgözsən, nə mənada insanların acgözüsən.
Yəni doymursan sən bunların hidayətindən, bunlara xidmətdən. Azgöz sözünü müsbət mənada quran tamahkar. Həris, həris sözünü işlədir. Həris bu şəkildə tərcümə oluna bilər.